Sumqayıt şəhər 18 nömrəli tam orta məktəbdə İslam Əmrəli ilə həsr olunmuş intellektual oyun üzrə 2017-ci ilin regional məktəb çempionatı keçirildi. Tədbirə Azərbaycan Respublikasının dövlətinin səsləndirilməsi ilə start verildi. Daha sonra balacaların ifasında ədəbi bədii kompozisiya nümayiş olundu. Qeyd edək ki, Təhsil Nazirliyinin müvafiq əmrinə uyğun təşkil edilən çempionatın keçirilməsində əsas məqsəd məktəblərin yaradıcılıq bacarıqlarının inkişafına kömək göstərmək, yüksək yaradıcılıq qabiliyyətinə, müxtəlif sahələrdə dərin biliklərə malik şagirdləri aşkarlamaq və onların intellektual fəaliyyətə daha geniş miqyasda cəlb etməkdir. Çıxış edən Sumqayıt Şəhər Təhsil Şöbəsinin aparıcı məsləhətçisi Ramin Abbasov yarış haqqında iştirakçılara ətraflı məlumat verdi. Bildirdi ki, təhsil inkişafı müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Ümummilli liderimiz ölkəyə rəhbərliyinin bütün dövrlərində bu sahəyə xüsusi diqqət və qayğı göstərib, təhsilin inkişafına milli dövlət quruculuq prosesinin zəruri əsası kimi yanaşmış, xalqın intellektual səviyyəsini artırılmasını ən vacib vəzifələrdən biri kimi qarşıya qoyub. Bugün Azərbaycanda təhsilə qayğı ən yüksək səviyyədədir. Bu sahədə həyata keçirilən hər islahat, baş verən hər bir hadisə ilk növbədə Azərbaycanın xoşbəxt gələcəyinə hesablanıb. Diqqətə çatdırıldı ki, ümummilli liderin təhsil sahəsindəki siyasətini uğurla davam etdirən Prezident İlham Əliyevin təhsil inkişafına göstərdiyi diqqət və qayğı onu təsdiqləyir ki, bu mühüm amil son dövrlərdə dövlət siyasətinin mühüm prinsipləri sırasına daxil edilib. Daha sonra yarışa start verildi. Yarışda 20 komanda iştirak etdi. Tədbirin sonunda qaliblər mükafatlandırıldı. Məlumat üçün bildirək ki, 18 nömrəli tam orta məktəb 1968-ci ildən fəaliyyət göstərir. 2010 və 2015-ci ildə ilin ən yaxşı məktəbi adına layiq görülüb. Təhsil ocağında 700-ə yaxın şagird təhsil alır ki, onların da təlim tərbiyəsi ilə 50 pedaqoji heyət çalışır. Gülü Əliquliyeva, Ramiq Abbasov, Dünya TV.